onu yayan kanallar mı günahkardır? Yoksa sevimli kadınların sevimli seriyalları da, yani her kadının baktığı bir seriyal var. Ve bu seriyallar da esas Türkçe seriyallardır. Şimdi olabilir Siyavuş Novruzov seriyallarının adını çekir. Bildiğim kadar Hindistan seriyallarında öyle bir şey yoktu. Brezilya seriyallarında yoktu. Rusya seriyallarında yoktu. Kardeş Türkçe seriyalları. İndi bilirəm, çoxu Türkiyənin adını çəkməyə qorxur, ehtiyat edir ki, qırağda o vətənpərvər donuna girmiş saxta millət xaini olan bir qrup vətənpərvərlər dırnaqsiyasilə ordusu var, ondan qorxurlar. Amma mən açıq deyirəm, Azərbaycan qadınının əxlaqına ən pis təsir edən amillərdən biri də Türkiyə seriallarının Azərbaycana ayaq açmasıdır. Mən bunu belə düşünürəm. Ve ben araştırma yaparmışam. En uzgar dağ kentlerinde bile Türkçe serial ve Azerbaycan hanımı, Azerbaycan kadını o seriala bakır ve en ahlaklı eri olan bir hanım bile o menfi rollarda öz erin gözünün önüne canlanır. Her bir kadın bakır, her bir deyilende hamısını deyabilmelerim, belki de indi bir 5%-100% bakmır. Mesela hansısa bir şirket Türkiye serialları da o bazı dedektif kitapları kimi eyni senaryo, eyni bu binanın girişinde o dedektifler şikarın gözlüyür, ne bileyim ses boğucu silah, eyni senaryo Türk seriallarında da eyni. Bir şirket sahibidir, evlidir, gedir kimse katibe götürür, gelir. Ne bileyim, katibe ile gecə orada görüş burada. Yani o kadın, Azerbaycan hanımı, kadın alır da. İndi ne kadar da olsa demirəm, buradan kadınlar da mənə baxır. Yani pis başa düşməsin. Hamısına böyük hörmətim var. Yəqin ki, unutmamışsınız. Mən 2-3 gün bundan qabaq demişəm ki, Azerbaycan hanım, Azerbaycan kadını üçün ölümə getməyə dəyər. Çünki Azerbaycan hanım, Azerbaycan kadını heç vaxt yadeliyə öz kişisini satmayıb, öz Azərbaycanlısını satmayıb. Yeganə millət Azərbaycanlı xanımıdır. Bunu mən 20 il bundan qabaq demişdim, amma son vaxtlar baxıram. Mesela bir Zənziyə gedən var, Neqrə gedən var, Fransıza, hər yerə də. Amma Azərbaycanlı xanımlarda bu xarakter yox idi. Dəyərli tamaşaçılar, əziz izləyicilər, davam edirəm. İndi əgər etirazınız varsa, səhv eləyə bilərik. Yəni, mənim danışıqlarım o demək deyil ki, mən nə deyirəmsə hamısına inanmaq borcunuz var. Xeyr, inanma borcunuz yoxdur. Amma bu günləri yenə də deyirəm, bax o deputatdır, serialın adını çəkir, özün pis etmir. Güya bunlar Türkiyə-Azərbaycan münasibətləri. Mənim Türkiyə-Azərbaycan münasibətləri o seriallar üzərində qurulmur. Ay deputatlar, ay o Türkiye, Azerbaycan yalandan deyip barbar bağırıp grant yine tula payına gedən o qurumlar. Deyirsiniz, düzün deyin. Azerbaycan necə olur? Bugün Milli Məclis karar qəbul edir. Hərbi ilə bağlı, silah, texnika, yerdəyişmə ilə bağlı, xəbər yayan, ictimaiyyət nümayəndəsi, mətbuat, jurnalist həbs olmalıdır. Yaxşı, niyə bəs ailə dəyərlərinin yerini dəyişən, niyə ailə dəyərləri məhv edən televiziya rəhbərləri məsuliyyətə cəlb olunmur? Siz dənəm. Niyə? Ona görə də çox bir tərəfli siyasət aparırsınız. Bir tərəfli təbliğat aparırsınız. Təbliğat elə olmur. Təbliğat o formada olmur, onu biləsiniz. Qadın ölümlərindən danışırsınız. Daha da çox olacaq. Əgər Siyavuş Novruzov, siz deyirsiniz ki, il ərzində 1000 qadın öldürülür, bu seriallar davam edəcəksə, bu şuurlar dəyişiləcəksə, o beyinlər format olunacaqsa, 2000, 3000, 5000 qadın öldürüləcək. İnsan psixologiyası bu deyil. Amma siz orada səhvə yol verirsiniz, hörmətli Siyavuş Novruzov. Siz orada deyirsiniz ki, kimsə gedir, xaricə gedir, qoy mən bunu oxuyum. Bu cümlən çox ağır cümlədir. Xaricə gedir, ailəsi ilə maraqlanmır.
Xarici Azərbaycan xaricinə gedənlərin böyük əksəriyyəti işlə bağlı gedir. Sizin kimi deputatların ucbatından çörək vay olurlar. Burada çörək yoxdur. Azərbaycanda inkişaf yoxdur. Azərbaycanda pul var. Amma müəyyən təbəqə için, o təbəqələr için yoxdur ki, buradan kim istəyər ki, gedər buradan Rusiyanın çöllərində, soyuqda, şaxtada, abonun, skinhead'in qorxusundan pul kazanır. Kimə lazımdır ki? 1000 manat buradan maaş alsa, nə işi var onun Rusiyada, xaricdə? Düzgün yanaşma deyil, hörmətli deputat. Düzgün yanaşma deyil. Rusiyadan gəlib birinci həyat yoldaşını öldürür. İkincisi gedir xarici ailəsilə maraqlanmır, gəlib arvadını, bacısını öldürür. Yaxşı, neçə belə bir iş var? Var. Məsələn, mən o zaman Rusiyada mənim bir izləyici vardı, yoxa çıxdı. Mən soruşdum, dedilər gedib problem olub evində, ailəsini öldürüb çıxıb gəlib. Heç onu mətbuata da vermək. Bəli, Rusiyada yaşayanlar da var, Almanya'da yaşayanlar, amma kütləvi ümumi belə demək olmaz. Bunun səbəbi başqadır. O axın ki var, o insanları bir-birini öldürməyə sövq edən o axın, psixoloji, şuurları dəyişən axın var. Seriallar deyirsiniz. O deşiyi tutun. Lore dildə, başa düşəcəyiz dildə deyirəm. O deşiyi tutun. Sel oradan gəlir, axın oradan gəlir. O pənzərəni tutun. O qapını tutun. Bu qədər. Əziz tamaşaçılar, dəyərli izləyicilər, etirazı olan varsa səsləndirsin fikirlərinizi də mən buradan oxuyum.